Bir müddət öncə ona qarşı düzənlənən sui-qəsdin qarşısı alınarkən, güllə yarası alaraq xəstəxanaya yerləşdirilən, oğru dünyasında Ümum Avropa Kassasının nəzarətçisi sayılan kriminal avtoritet Şeyx Həmzət ləqəbli Həmzət Qastəmirov Almaniyadakı türk restoranlarından birində görüntülənib. Görüntülərdən onun vəziyyətinin yaxşı olduğu və restoranda tək əyləşdiyi diqqətdən qaçmayıb. Onun Lotuquli ilə bir nömrəli düşmən olduğu bildirilsə də, lakin buna baxmayaraq heç bir can güdəndən istifadə etmədiyi maraq doğurub.